daha yaxşı deyil heç nə. Və bir də olmayacaq. Heyf ümid qırılanda şaqqaşaraq səs etmir. Sən edinsə bu aynanın o yüzündən görünən. İndi səni görmək üçün aynalar da bəs etmir. Dağın dağdan nə xəbəri nələr çəkib düzünə. Hansı yola yoxuş salıb, çığır açıb, bilən yox. Min ildir ki təngə nəfəs duman qovur başından, min ildir ki o çığıra, o yoxuşa, gələn yox. Sən hardasa uzaqlarda dan yerini sökürsən, mən hardasa yaxınlarda qürub edib batıram. Səhərəcən şərqi deyir, para büzən çəyirdikə, hörümçəklər yataq hörür, yorğan salır, yatıram. Ocaq çatıb dağdaq edib sinəm üstə oyna hey. Mən yaranın yar olanı, yaradanın görmüşəm. Bir kimsəyə bəhs etmədim, öldüm sadiqliyimdən. Səni görüb başqasıyla səhər əcən hürmüşəm. İndi daha çiçək açmaz göydə üzüm bağlarım. Mən nənəmin reyhanıyım, qoxlamağa gedirəm. Kimi sordum, göylərdədir demişdi. İnanmışdım. Öz-özümü öz göyümdə yoxlamağa gedirəm. Görən necə itirmişəm, görən harda tapacağım. Qaranlığa ışıq sızar hələ çiliklərimdən. İçimdəki o uşağın ölüsünü tapana ev dikmişəm, bax salmışam. Sınan sümüklərimdən. Daha kimi bağışlayım? Daha kim var növbədə? Mən dənizə qayıdıram. Dənizə dağ çəkilməz. İndi bildim ölüm ruhum bədənə sığmasıdır. Gedək ölək. Ölü çəkək bu ömür sağ çəkilməz.